Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Taala günümüzü, gecəmizi xeyri bərəkətli eləsin. Uca Allah Taala dualarımızı qəbul eləsin. Gözəl bir hədis oxudum, istədim sizlərlə paylaşım. Yəni müstəhəb namazların fəziləti. Vacib namaz vacibdir, hər kəs qılmalıdır. Bir də var müstəhəb namazlar. Vacib olmasa belə amma savabı çoxdur. Yəni müstəhəb namazlar necə qılınır? 2 rükət. Niyyətin olur müstəhəb namaz. Gecə namazı da müstəhəb namaz sayılır, duha namazı da müstəhəb namaz sayılır və ya da vaxtın var. Boşsan evində, durursan 2-2-2-2-2 istədiyin qədər qıla bilərsən. Buyurur Peyğəmbərimiz s.ə.v. Salatu raculu tatavvu'an heythu la yarahun nəs. Bir insanın insanları görmədiyi yerdə müstəhəb namazı qılması. Deyə, gecə namazını qalxmışsan, heç kim səni görmür, evindəsən duha namazını qılırsan, insanlar səni harada görür namaz qılan, deyə ki, məsciddə qılırsan. Amma evində qılanda bir kənara çəkilmirsən, heç kimsə sənə mane olmur, qalxmışsan, müstəhəb namazını qılırsan. Nədir onun fəziləti? İnsanlar önündə qılanan namazdan 25 dəfə üstündür. Yəni, 2 rükkətli namaz 25 dəfə üstündür. Yəni, dur gecə namazını qılmışsan, duha namazı qılmışsan. Yəni, insanlar önündə deyil. Evində tək bir kənara çəkilmirsən, namaz qılırsan. 2 rükkətli namaz 25 dəfə savabı artır. 25 namazın əvəzini verir. Lə iləhə illallah. Rəbbimizin həqiqətən də səxavəti boldur. Çünki sən Allah üçün qılırsan. Niyyətin Allah üçündür, gör nə qədər uca Allah da nədir, sənin namazların savabını artır. Həmçin, baxın, buyurur salihlərdən birisi, Ata Əl-Xorasan rahiməhullah, Mə min əbdin yəsüd illəy səcdətən. Bir insan Allah üçün bir yerə səcdədir. Fi buqatın min biqal art. Hər hansısa bir Allahın yaratdığı bir yerdə. Evindəsən, bir qonağa getmirsən və ya səfərdəsən, hər hansısa bir yerdə. İllə şəhidət ləhu yəvməl qiyamə. Qiyamət günü həmən yer onun üçün şahid olar. Hər şey danışacaq qiyamət günü. Şəhadət gətirəcək ki, Allahım, bu qul filan yerdə, filan yerdə, filan yerdə namaz qılırdı. Yəni, yer üzərində namaz qılırdı. Subhanallah. Və bəkət aleyhi yəmə yəmud. O insan öldüyündə isə həmən yerlərdir ağlayar. Allahu akbar. Çünki o yerdə həmən salih qul neyin yerdi? Namaz qılardı. Görün, namaz Allah dərgahında dərəcəsi nə qədər ucadır. Onun görə namazlara çox sarılmalıyıq. Namazlardan bərk yapışmalıyıq. Namaz əzəmətli bir ibadətdir. Uca Allah Taala bizləri, ailəmizi, övladlarımızı namaz qılan qullarından eləsin. Uca Allah Taala bizləri namazı sevdirsin. Uca Allah Taala sonumuzu gözəl eləsin. Valideynlərimizin günahlarını bağışlasın. Valideynlərimiz yerini cənnət eləsin. Uca Allah Taala ailəmizi qorusun, övladlarımızı qorusun. Uca Allah Taala bizim bu gözəl vətənimizi qorusun. Məkir düşmənlərinin hilələrindən. Amin.